Məhz izləyicilərimiz, hər birinizi xoş gördük. Hava çox soyuqdur, gəlgən çox super gedər. Deməli, gələyim, hansı aparatdan çəkəyim. Mən gəlib gəldik. Boss. Bu günlərim sizlərə Boss aparatında çəkdik edəcəm. Çaşalım. Kömürləri əsasən də tam qızdırmaq lazımdır. Deməli, kalotumuzu da qoyduq çaşqanın üzərinə və 5 dəqiqə gözləyək. Dəmansın, sonra çəkib effektini sizlərə təqdim edəyək. Gəlyanımızın bu da sonu hazırdır və başlayaq çəkməyə. Videomuz bura qədər. Bizi izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Çox sağ olun.